Nəfçəladə rayon polis şöbəsinin narkotiklərlə mübarizə qrupunun əməkdaşlarının keçirdikləri əməliyyat-tədbir nəticəsində isə Biləsuar rayon sakinləri əvvəllər məhkum olunan Kənan Maylzadə saxlanılıb, onun əlində olan torbadan ümumi çəkisi 4 kq-dan artıq olan marixuana, heroin və metamfetamin aşkar edilərək götürülüb. Araşdırmalar zamanı məlum olub ki, Kənan Maylzadə sosial şəbəkə vasitəsilə tanış olduğu Əli adlı İranlı narkotacirin bank hesabına 3000 manat pul göndərib, narkotacir isə ona Neftçala rayonunun Həsənabad kəndi ərazisində gizlədilən narkotik vasitələrin yerini bildirib. Kənan Məlzadə narkotik vasitələri təyin olunan yerdən götürüb, gedən zaman polis əməkdaşları tərəfindən saxlanılıb. Faqla bağlı Neftçala rayon polis şöbəsində cinayət işi başlanılıb.